dövlət əmlakının açıq-aşkar mənimsənilməsi, müxtəlif yollarla qeyri-qanuni xaricə satılması, həmin vəsaitin xaricdə saxlanması və bir sözlə dövlət əmlakının talan edilməsi adi hala çevrilir. Biz bunu etiraf etməliyik. Kəndlər işğal altında düşürdü. Xalq Cəbhəsi Müsavat Hakimiyyəti Ermənistana benzin satır. Özləri də bunu etiraf etmişlər. Azərbaycanın bəzi yerlərində, rayonlarında benzin tapılmır. Amma Ermənistan Azərbaycan benzin aparılır, satılır, özləri sürüp vurulur. Bir il cəmi Azərbaycan xalqı bunlara deyir. Amma görün bir il ərzində nə qədər böyük ziyan vurdular. Torpaqlarımız əldən getdi, ordunu məhv etdilər, vətəndaş müharibəsinə start verdilər, qardaş qanını tökdülər. Ona görə mən deyəndə ki, bunlar xəyanətkardır, satqındır, düşməndir. Bax, buna əsaslanaraq